Azərbaycan ordusunun şəhid olan hərbi qulluqçusu Qaxda torpağa tapşırıldı. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin nümayəndələri Şamaxı və Şəkidə sahibkarlarla görüşdü. Sahibkarlarımız bir çox hallarda nəzarət orqanlarını məhz inzibati cəza tədbirləri tətbiq edən orqanlar kimi qəbul edirlər və biz bütün görüşlərimizdə bir mənalı şəkildə Qida Təhlükəsizliyi Agentliyinin prinsiplərinin bu cür olmadığını qeyd edirik. İyun ayına olan hava proqnozu açıqlandı. Temperaturun normadan yüksək olacağı gözlənilir. Ermənistan-Azərbaycan qoşunlarının təmas xəttinin Ağdam rayonu istiqamətində düşmən snayperinin açdığı atəş nəticəsində şəhid olan Azərbaycan ordusunun zabiti Mayor Omarov Agil Akifoğlu torpağa tapşırılıb. Ötən gün şəhid olan Mayor Agil Omarovun nəşi Qax rayonuna gətirilib. Mayorun nəşi rayon mərkəzində böyük izdihamla qarşılanıb. Şəhidlə vida mərasimi onun boya başa çatdığı Lələpaşa kəndindəki evində keçirilib. Şəhidin dəfin mərasimində Müdafiə Nazirliyinin səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin, rayon icra hakimiyyətinin rəsmiləri, şəhidin doğmaları, ictimaiyyət nümayəndələri, kənd sakinləri iştirak ediblər. Dəfin mərasimində çıxış edənlər şəhidin ailəsinə başsağlığı verib. Torpaqlarımızın azadlığı uğrunda həlak olan qəhrəman oğullarımızın qanının yerdə qalmayacağını, tezliklə düşməndən qisas alınacağını bildiriblər. Şəhidin nəşi yaylım atəşi altında torpağa tapşırılıb. Atəş! Çinə, al! Məzarı üstünə əklil və qərənfillər qoyulub. Şəhidin tabutu üzərinə çəkilmiş üç rəngli Azərbaycan bayrağı ailəsinə təqdim edilib. Və mən bütün döyüş yoldaşları adından Agilin siz həmvətənlərinizin qarşısında söz veririk ki, Agilin qisası alınacaq. İnşallah. Alınacaq, qanı yerdə qalmayacaq. İnşallah. Və o azğın düşmənlərə biz layiqli cavabı vermişik, verəcəyik də. Allah şəhidimizə rəhmət eləsin. Amin. Allahdan diləyirəm onun qisasını yoldaşları alsın. Qardaşımı görən vəziyyət bunlar da görsün, şərəfsizlər də görsün. Allah rəhmət eləsin. Azərbaycan dövlət sirlərini, ordunun sirlərini saxlamağa bacaran layiqli əskər idi. O ölümünə bugün gün şəhidlik sirvəsinə yüksəldi. Biz onun kimi əskərlərdən fəxr eləməliyik və o hər yerdə öz nümunəsini göstərdiyi kimi bugün də öz nümunəsini bir xalqa yenə sübut elədi. Qida Təhlükəsizliyi Agentliyi bölgələrdə sahibkarların maarifləndirilməsi tədbirlərini davam etdirir. Agentliyin əməkdaşları növbəti dəfə Şamaxıda sahibkarlarla görüşüblər. Görüşdə Şamaxı, eləcə də ətraf rayonlardan olan sahibkarlar iştirak edib. Agentliyin əməkdaşları onlara qida təhlükəsizliyi sahəsində fəaliyyət göstərən subyektlərin qeydiyyatı, qida məhsullarının baytarlıq və fitosanitar nəzarətdə olan yüklərin idxal ixracına dair tələblər və bu sahədə dövlət nəzarətinin həyata keçirilməsi barədə geniş məlumat veriblər. Tədbirdə qida məhsullarının təhlükəsizliyinin təmin edilməsinin əsas prioritetlərdən olduğu vurğulanıb. Həmçinin müasir kəsim məntəqələrinin yaradılması, bu istiqamətdə fəaliyyət göstərən sahibkarlara agentlik tərəfindən metodiki dəstəyin göstəriləcəyi də tədbir iştirakçılarının diqqətinə çatdırılıb. Görüşün sonunda sahibkarları maraqlandıran suallar cavablandırılıb. Onların problemlərinin həll istiqamətində fikir mübadiləsi aparılıb. Bu cür görüşlərin keçirilməsində əsas məqsəd sahibkarların qeyd elədiyim kimi maarifləndirilməsi və bilik və bacarıqların artırılmasıdır. Görüş çərçivəsində sahibkarlara ölkədə qida təhlükəsizliyi sahəsində həyata keçirilən, aparılan dövlət siyasəti, qida təhlükəsizliyi agentliyi tərəfindən həyata keçirilən nəzarət və tənzimləmə tədbirləri, eyni zamanda qida təhlükəsizliyi ilə bağlı qanunvericinin tələblərinə dair məlumatlar verilir və sahibkarların deməli qida təhlükəsizliyi sahəsində qanunvericinin tələblərinə olaraq öz fəaliyyətlərini qurmaları üçün müvafiq tövsiyələr olunur. Qida Təhlükəsizliyi Agentliyinin Şəkidə keçirdiyi tədbirdə Şimal-Qərb bölgəsindən olan sahibkarlar iştirak edib. Agentliyin nümayəndələri sahibkarları qida təhlükəsizliyi sahəsində fəaliyyət göstərən subyektlərin qeydiyyatı, dövlət reyestrinin aparılması və digər mövzularda məlumatlandırıblar. Bildirilib ki, qida təhlükəsizliyi qeydiyyatının aparılması zamanı məhsul çeşidləri üzrə sertifikatlaşdırılmağa ehtiyac qalmır. Həmçinin dəqiq və analitik hesabatların təmin edilməsi, subyektlərin bazar imkanlarının qiymətləndirilməsi də
qeydiyyatın üstünlüklərindəndir. Bundan əlavə, Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun təklif etdiyi xidmətlər barədə də görüş iştirakçılarına ətraflı məlumat verilib. Daha sonra sahibkarlar da onları maraqlandıran sualları Qida Təhlükəsizliyi Agentliyinin nümayəndələrinə ünvanlayıblar. Sahibkarlarımız bir çox hallarda nəzarət orqanlarını məhz inzibati cəza tədbirləri tətbiq edən orqanlar kimi qəbul edirlər və biz bütün görüşlərimizdə bir mənalı şəkildə Qida Təhlükəsizliyi Agentliyinin prinsiplərinin bu cür olmadığını qeyd edirik. Ümumiyyətlə, Qida Təhlükəsizliyi Agentliyinin əsas məqsədi sahibkarların daim yanında olmaqdır, onlara öz fəaliyyətlərinin qanunvericinin tələblərinə uyğun qurmaq üçün texniki, metodoloji dəstək göstərməkdir və Qida Təhlükəsizliyi Agentliyi tərəfindən sahibkarların işinin asanlaşdırılması üçün, fəaliyyətin daha təkmilləşdirilməsi üçün mütəmadi olaraq yeni mexanizmlər işlənib hazırlanır, islahatlar aparılır və bu cür islahatlardan biri kimi mən cari ilin 1 may tarixindən etibarən tətbiq olunan onlayn qeydiyyat məsələsini vurğulamaq istəyirəm. May ayının 1-dən etibarən artıq qeyd elədiyim kimi agentlik tərəfindən qida təhlükəsizliyi qeydiyyatı ilə bağlı onlayn qeydiyyata start verilmişdir. Qida məhsulları sahəsində fəaliyyət göstərən sahibkarlar artıq öz iş yerlərindən ayrılmadan vaxtlarına, enerjilərinə qənaət etməklə agentliyin internet səhifəsinə, rəsmi internet səhifəsinə daxil olmaqla qeydiyyatla bağlı ərizələrini agentliyə ünvanlaya bilərlər. Azərbaycanda mütərəqqi məhkəmə hüquq islahatlarının başlanması 2000-ci ilə təsadüf edir. Məhz 2000-ci ildə Azərbaycan tarixində ilk dəfə olaraq tamamilə yeni olan test üsulu ilə hakimlərin seçki proseduru həyata keçirilmiş və mövcud hakim korpusunun 60% yenilənmişdir. Həmin vaxtdan mütərəqqi məhkəmə hüquq islahatları ardıcıl və dönməz xarakter almışdır. Bu illər ərzində Azərbaycanda 3 pilləli məhkəmə sistemi bərqərar edilmiş, qanunverici bazası tamamilə yenilənmiş, ölkədə yeni məhkəmələr təsis edilmiş, məhkəmədə hakimlərin və aparatçıların sayı əhəmiyyətli dərəcədə artırılmış və yeni məhkəmə infrastrukturu yaradılmışdır. Lakin ölkənin mütərəqqi inkişafını təmin edən hər tərəfli islahatlar davam etdirildiyindən, məhkəmə hüquq sistemində də təkmilləşmə zəruri olmuşdur. Məhz bu baxımdan məhkəmə hüquq sistemində islahatların dərinləşməsi haqqında ölkə başçısı tərəfindən 3 aprel 2019-cu il tarixli fərman imzalanmışdır. Məhkəmə hüquq sisteminin inkişafında yeni mərhələni özündə ehtiva edən bu mühüm əhəmiyyətli fərmanda məhkəmələrin fəaliyyətində şəffaflığın artırılması, məhkəmə icraatı üzrə effektivliyin yüksəldilməsi və məhkəmələrdə yol verilən neqativ halların söndürülməsinin qarşısına alınması üçün görülən tədbirlərin gücləndirilməsi tövsiyə edilmişdir. Düzdür, Azərbaycan Respublikasının Prezidentinin fərmanının ictimaiyyət arasında müzakirə fonunda ölkənin ictimai-siyasi həyatının gündəmində məhkəmələrin fəaliyyəti və Azərbaycanda həyata keçirilən məhkəmə hüquq islahatları öncül yerlərdən birini tutur. Məhkəmələrin fəaliyyətində nöqsan və çatışmazlıqlar vardır və eyni zamanda məhkəmələrdə korrupsiya hüquq pozmalarına yol verilməsini inkar etmək olmaz. Məhz bu baxımdan ölkə başçısının fərmanında Azərbaycan Respublikasının bütün məhkəmə sədrlərinə və məhkəmə hakimlərinə ədalət mühakiməsinin nüfuzunun yüksəldilməsi və cəmiyyətdə etimadın möhkəndirilməsi naminə qanunçuluq, ədalət, qərəzsizlik, qanun və məhkəmə qarşısında bərabərlik prinsiplərinə dönmədən riayət edilməsi tövsiyə edilmişdir. Mən burada Məhkəmə Hüquq Şurasının prinsipial fəaliyyətini qeyd etmək istərdim. Fəaliyyəti dövründə Məhkəmə Hüquq Şurası 2005-ci ildən bu tərəfə 250-dən artıq intizam icraatı başlamışdır və təkcə ötən il ərzində hakimlərin fəaliyyətində hüquq pozmalarına yol verildiyinə görə 14 hakimin fəaliyyəti qeyri-məqbul hesab edilmiş, 4 nəfər məhkəmə sədri aşağı vəzifəyə keçirilmiş və digər çox prinsipial və qətiyyətli tədbirlər həyata keçirilmişdir. Korrupsiya hüquq pozmalarına yol verilməsi səbəbindən bir neçə hakim barəsində toplanmış materiallar müvafiq prosessual qərarın qəbul edilməsi üçün aidiyyəti üzrə Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinə göndərilmişdir və bir konkret halda bir hakim və məhkəmə aparatı işçisi barəsində cinayət işi də başlanmışdır. Başqa sözlə desək, hakimlər tərəfindən yol verilmiş
negatif hallarla bağlı məhkəmə hüquq şurası tərəfindən qətiyyəti, adekvat tədbirlər görülür. Lakin mən bir başqa məqama diqqəti yönətmək istərdim ki, ölkə prezidentinin fərmanının müzakirəsi fonunda məhkəmələrdə yol verilmiş negatif halların ictimailəşməsi ilə yanaşı, ədalət mühakiməsinin həyata keçirilməsi zamanı məhkəmələrin fəaliyyətində olan pozitiv tendensiyaları da görmək lazımdır. Bilirsiniz, yanaşma bir tərəfli olduqda, təhlil bir tərəfli olduqda obyektivliyə yer qalmır. Təkamül və inkişaf prosesi yalnız obyektiv indikatorlar əsasında mümkündür. Və sağlam və tarazlaşdırılmış analitik yanaşma olmazsa, təkmilləşmə də bir xeyli çətinləşmiş olar. Bilirsiniz, düşünürəm ki, ümumən məhkəmələrin fəaliyyətində bir tərəfli qiymət vermək cəhdlərindən çəkinmək lazımdır. Məhkəmə səhvləri adlanan və bütün ölkələr tərəfindən eyni tərzdə qəbul olunan bir termin vardır. Məhkəmə səhvləri olub, bu gün də var, heç şübhəsiz məhkəmə səhvləri gələcəkdə də olacaqdır. Lakin bir məhkəmənin səhvi prosessual müstəvidə digər məhkəmə tərəfindən aralığına qaldırıla bilər. Çox təəssüf ki, bizim cəmiyyətimizdə hərdən elə situasiyalarla biz rastlaşırıq ki, hansı bir tərəfin və yaxud maraqlarına toxunan şəxsin maraqlarına uyğun olmayan məhkəmə qərarı qəbul edildikdə, həmin qərar ictimaiyyət arasında istehza ilə müzakirə edilir, qərarı qəbul etmiş məhkəmə və ya hakim tənqid edilir, bəzi hallarda isə təhdid və təhqir edilir. Bu isə yol verilməzdir və mən sizə əmin edirəm ki, Avropanın heç bir ölkəsində siz belə situasiyada üzləşə bilməzsiniz. Belə situasiyalarda bizim hakimlərimiz aciz və müdafiəsiz qalır və məlum olduğu kimi cəsarətsiz və aciz hakimdən də ədalət gözləmək bir xeyli çətindir. Yeri gəlmişkən, mən bir məsələni qeyd edim ki, Şərqi və Mərkəzi Avropa ölkələrinin Ali Məhkəmə Sədrlərinin konfransında qəbul edilmiş 14 oktyabr 2015-ci il tarixli Xorvatiya bəyanatında qeyd olunur ki, hakim qorxu hissi keçirərsə, bu və yaxud digər mənbədən mənfəət gözləyərsə və yaxud təsirə məruz qalarsa, o işinə ədalətli və lazımı qayda baxa bilməz. Belə qənaətə də gəlmək olar. Bilirsiniz, ümumən mən qeyd etdiyim hallar məhkəmələrə ictimai təzyiq və təsirin formalaşmasına yönələn hərəkətdir. Və qeyd etmək istərdim ki, bu praktika məqbul edilməzdir və eyni zamanda kütləvi informasiya vasitələrində, digər məlumat daşıyıcılarında məhkəmə qərarlarının müzakirə edilməsi ədalət mühakiməsinin səmərəliliyinin yüksəlməsinə xidmət edən amil kimi dəyərləndirilə bilməz. Heç şübhəsiz ki, məhkəmələrin fəaliyyətində ictimai nəzarət olmalıdır. Lakin bu nəzarət, aşkarlıq, əlçatımlıq və məhkəmələrin fəaliyyəti barədə ictimaiyyəti məlumatlandırma prinsipləri əsasında həyata keçirilməlidir. Və bugün ölkənin bütün məhkəmələrində bu prinsiplərin real sürətdə həyata keçirilməsi üçün zəruri olan bütün şərait yaradılmışdır. Konkret Şəki Apellyasiya Məhkəməsinin misalında qeyd edə bilərəm ki, məhkəmə tərəflərinin, o cümlədən vəkillərin, ədalət mühakiməsinin səmərəliyindən məmnuniyyət reytingini müəyyənləşdirmək baxımından Şəki Apellyasiya Məhkəməsində mütəmadi xarakter daşıyan rəy sorğuları həyata keçirilir. Bundan əlavə, vahid məhkəmə portalının tərkib hissəsi olan Şəki Apellyasiya Məhkəməsinin saytında bütün məhkəmə qərarlarından məlumat əldə etmək olar, onlayn müraciət etmək olar, interaktiv rejimdə, işlək rejimdə olan qaynar xətt mövcuddur. Daha sonra əlçatan elektron, telefon və s. koordinatlar vardır. Digər tərəfdən, bildiyiniz kimi, 13 fevral 2014-cü il tarixdə Azərbaycan Prezidenti tərəfindən elektron məhkəmə informasiya sistemi haqqında sərəncam imzalanmışdır və həmin sərəncama əsasında ölkənin demək olar ki, əksər məhkəmələrində elektron məhkəmə informasiya sistemi tətbiq olunur. Bu sistem məhkəməyə müraciət etmək anından məhkəmə qərarının icrasının tamamlanmasına qədər bütün mərhələləri əhatə edir. Yəni, şəxs elektron kabinet vasitəsilə, öz elektron imzası ilə təsdiq edilmiş müraciəti iddiasını məhkəməyə təqdim edə bilər. SMS bildiriş və elektron bildirişlər vasitəsilə məhkəmənin və yeri barəsində məlumatlandırıla bilər. Virtual qaydada məhkəmə prosesində iştirak edə bilər. Məhkəmənin yekun qərarını hakimlərin elektron imzası ilə təsdiq edilmiş formada əldə edə bilər
vəsait hüquqlarını həyata keçirə bilər. Yəni qeyd etmək istəyirəm ki, məhkəmənin fəaliyyətinə bu qədər ictimai nəzəri həyata keçirmək imkanları olduğu halda rütbəsindən və rangından asılı olmayaraq hər hansı bir məmurun məhkəmənin fəaliyyətinin qiymətləndirilməsi yersiz görünür. Bir məsələni qeyd edim ki, məhkəmələr və hakimlər arasında korrupsiyanın qarşısının alınmasına dair Avropa ölkələrinin hakimlərinin məşvərət şurasının 8 noyabr 2018-ci tarixli rəyində qeyd edilmişdir ki, məhkəmələr, hakimlər ləyaqətlə öz missiyasını yerinə yetirmək məqsədi ilə müvafiq aidiyyəti orqanlar məhkəmələri adekvat əmək haqqı və sosial müavinətlərlə təmin etməlidir. Və eyni zamanda hakim olmayan işçilər də hakimlər qədər zəruri əmək haqqı və sosial müavinətlərlə və digər zəruri şəraitlə təmin edilməlidirlər və bu nüfuzlu və hörmətli məhkəmə sistemi üçün olduqca vacib edir. Eyni zamanda bu amillər korrupsiyasız məhkəmələr üçün də vacib bir şərtdir. Lakin bugün biz müqayisə edib görsək, Avropa Şurasının Ədalət Mühakiməsinin Səmərəli Üzrə Komissiyasının, yəni SEPEJ-in statistik məlumatlarına əsasən Azərbaycanda hakim Avropanın əksər ölkələri ilə müqayisədə və o cümlədən regionun hakimlərinin, region dövlətlərinin hakimləri ilə müqayisədə daha az əmək haqqı alır. Bu baxımdan düşünürəm ki, hakimlərin və məhkəmə aparatı işçilərinin əmək haqqının artırılması qaçılmaz zərurətə çevrilmişdir. Bu fərmanın tarixi əhəmiyyəti ondan ibarətdir ki, ilk dəfə olaraq Azərbaycanda məhkəmə hüquq sistemində yol verilmiş nöqsanlar və eyni zamanda bu nöqsanların aradan qaldırılması üçün zəruri bilinən institusional qanunverici və praktiki əhəmiyyətli addımlar normativ qaydada əksini tapmışdır. Hazırda Azərbaycan məhkəmələrinin, Azərbaycan hökumətinin və aidiyyəti olan digər qurumların qarşısında olan mühüm vəzifə bu fərmanın real icrasını təmin etməkdir. Əminəm ki, əgər biz bu fərmanın real icrasını təmin etsək, Azərbaycanda məhkəmə hüquq sistemində çox önəmli pozitiv dəyişikliklərin şahid olacaq. Mən fürsətdən istifadə edib onu da qeyd etmək istəyirəm ki, və bir növ o məsələyə mən toxundum, Azərbaycanda olan müsbət halları da, müsbət təcrübəni də biz təşviq etməyi bacarmalıyıq. Bizim misalda biz götürsək, Şəki Məhkəmə Kompleksi Azərbaycanda birinci kompleksdir ki, həm yuxarı instansiya olan Şəki Apellyasiya Məhkəməsi ilə yanaşı, 3 birinci instansiya məhkəməsi burada yerləşmişdir. Şəki Ağır Cinayətlər Məhkəməsi, Şəki İnzibati İqtisadi Məhkəməsi və Şəki Rayon Məhkəməsi. Bu binanın özü-özündə Azərbaycanın beynəlxalq qurumlarla, o cümlədən Dünya Bankı ilə mütərəqqi islahatlar, mütərəqqi əhəmiyyətli əməkdaşlığın belə deyək, uğurlu nəticəsidir. Bu bina özünün funksional təyinatına görə, görkəminə görə xaricdən gələn qonaqları çox cəlb edir və funksional təyinatı baxımından əhəmiyyəti ondan ibarət ki, bu bina iki yerə bölünüb, ictimai və inzibati əraziyə. İctimai zonadan, ictimai ərazidən bura yalnız məhkəmə istifadəçiləri, o cümlədən prokurorun nümayəndələri, vəkillər kollegiyasının nümayəndələri və məhkəmə tərəfləri istifadə edirlər. İnzibati ərazidən isə, inzibati keçiddən isə yalnız hakimlər və məhkəmə aparatı işçiləri istifadə edirlər. Digər tərəfdən Azərbaycanda həyata keçirilən islahatlar bütün beynəlxalq qurumlar tərəfindən də örnək kimi qəbul olunur. Xüsusən hakimlərin seleksiyası, seçimi və təyinatı. Bilirsiniz ki, hakimlərin seçilməsi prosesi uzun müddətli bir prosesdir, çox mərhələli bir prosesdir və bu proses çərçivəsində, bu prosesin gedişatında hakimlər, daha doğrusu hakimliyə namizədlər uzun müddətli tədris proseslərinə cəlb edilir, çoxsaylı test və s. imtahanlardan keçir, xaricdə və Azərbaycanın daxilində müxtəlif təcrübələrdən keçirlər və yekunda müvəffəqiyyət əldə edən namizədlər yüksək hakim statusuna layiq bilinirlər. Çox sağ olun, minnətdaram ki, siz də bir media vasitəsi olaraq bu imkanı bizə yaratdınız. Çünki mən hesab edirəm ki, məhkəmələrin fəaliyyəti barəsində obyektiv rəyin formalaşmasında sizin də çox önəmli rolunuz var. Ona görə sizə təşəkkür edirəm və işinizdə uğurlar arzu edirəm.
Şəkidə hüquq mühafizə orqanları təhsil müəssisələrində maarifləndirici tədbirləri davam etdirir. Növbəti belə tədbir Şəki şəhər 17 nömrəli tam orta məktəbində baş tutub. Narkomaniya yox deyək, erkən nigah və onun fəsadları, dini radikalizm və yol hərəkəti qaydaları mövzusunda keçirilən görüşdə hüquq mühafizə orqanlarının rəhbərləri, məktəbin müəllim və şagirdləri iştirak edib. Çıxış edənlər narkotikin insana mənəvi və maddi zərərlərindən, eləcə də narkotik və psixotrop maddələrin yaratdığı problemlərdən söhbət açıb, gəncləri diqqətli olmağa və asıllıq yaradan, insanı məhvə sürükləyən kənar təsirlərdən uzaq durmağa çağırıb. Narkomaniyanın zərərlərindən bəhs edən video çarx nümayiş etdirilib. Həmçinin erkən nigah mövzusuna da toxunulub. Valideynlərinin israrı ilə ailə qurmağa məcbur qalan gənclərin yaşadıqları çətinliklərdən bəhs edilib. Dini radikalizm mövzusunda da çıxışlar olub. Bildirilib ki, hər bir vətəndaşın dini inancına hörmətlə yanaşılır, ancaq bu azadlıqdan sui-istifadə etmək istəyən, din pərdəsi altında müxtəlif çirkin əməllərlə məşğul olmağa, cəhaləti və xürafatı təbliğ etməyə cəhd edənlər də var. Ancaq hüquq mühafizə orqanları tərəfindən mütəmadi olaraq aparılan əməliyyatlar sayəsində belə halların qarşısı alınır. Sonda məktəbləri maraqlandıran suallar cavablandırılıb. Respublika günü ilə bağlı silsilə tədbirlər davam edir. Növbəti tədbir Şamax rayonunda Məmməd Kərim Veysov adına 6 saylı tam orta məktəbdə keçirilib. Əvvəlcə qonaqlar məktəbdə uşaqların hazırladığı müxtəlif əl işlərindən təşkil olunmuş sərgi ilə tanış olublar. Ardınca keçirilən tədbirdə Şamax rayon təhsil şöbəsinin nümayəndələri, rayon ictimaiyyəti və məktəb kollektivi iştirak edib. Müsəlman şərqində yaradılan ilk dünyəvi demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyətinin tarixi əhəmiyyətindən, gərgin və mürəkkəb ictimai-siyasi şəraitdə cəmi 23 aylıq fəaliyyəti dövründə qazandığı uğurlardan bəhs edilib. Vurğulanıb ki, Azərbaycan Respublikası hazırda Xalq Cümhuriyyətinin demokratik dəyərlərinə sadiq qalaraq sürətlə inkişaf edir və dünya birliyində layiqli yer tutur. Daha sonra məktəbin həyətində bayraq meydanının açılışı olub və Azərbaycan bayrağı yüksəldilib. Tədbirin sonunda şagirdlər vətənpərvərlik ruhunda şeirlər söyləyib, mahnılar oxuyub, müxtəlif rəqs nümunələri göstəriblər. Məktəbin 10-11-ci sinif şagirdləri tərəfindən fləşmob keçirilib. Biz ümumtəhsil məktəbləri arasında Şamaxı şəhəri üzrə bir ilkə imza atdıq. Məktəbimizin həyətində böyük bayraq meydanı ucaldıldı və bizim həmişə zirvələrdə olan bayrağımızı bu günləri də bizim məktəbdə zirvələrə ucaldan 12-ci Respublika oyunları sərbəst güləş üzrə çempionu Fərmanov Rəvan dalğalandırdı. Bizim bu tədbiri keçirməkdə məqsədimiz şagirdlərdə vətənpərvərlik hissini aşılamaq, onlarda vətənə bir daha bağlılıq, bir daha sevgi oyatmaq istəyidi. Rəsulzadənin sözləri ilə desək, bir kərə yüksələn bayraq bir daha inməz. Zaqatala rayon icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadə növbəti səyyar görüş çərçivəsində rayonun ən ucqar ərazilərindən olan Aşağı Çardaqlar kənd sakinləri ilə görüşüb. İlk əvvəl sakinlərə ölkədə və rayonda gedən inkişafdan, abadlıq quruculuq işlərindən söhbət açılıb. Aqrar sektorun inkişafı, əsas məşğulluğu fındıqçılıq, baramaçılıq, tütünçülük, əkinçilik və heyvandarlıq olan Aşağı Çardaqlar kəndində də əhalinin rifah halının yüksəldilməsində mühüm rol oynayıb. Kənddə infrastrukturun yaxşılaşdırılması istiqamətində də bir sıra işlər görülüb. Yollar asfaltlanıb, orta məktəb və bir sıra inzibati binalar inşa edilib. Bununla belə kənddə həllini gözləyən problemlər də yetərincədir. Belə ki, sakinləri ən çox narahat edən məsələ yaz-yay aylarında bu ərazidə milçəyin çox olmasıdır. Sakinlərin bu probleminə aydınlıq gətirən aidiyyatı qurum rəhbəri barama təhvilindən sonra dərmanlamaqla zərərvericiyə qarşı lazımi tədbirlərin görüləcəyini bildirib. Kənddə içməli suyun çatışmazlığı, kənd daxili su kanallarının lildən təmizlənməsi də öz həllini gözləyən problem Sakinlərin fikir və təkliflərini diqqətlə dinləyən rayon rəhbərliyi həll istiqamətində aidiyyatı qurumlara tapşırıqlar verib.
Heydər Əliyev Fondu tərəfindən İslamın ən şəfqətli və müqəddəs ayı hesab edilən Ramazan ayı münasibətilə Şəki şəhərində iftar süfrələri açılıb. Şəhid ailələri, Qarabağ əlilləri, oruc tutanlar, imkansız ailələr və dindarların iştirak etdiyi iftar mərasimində Ramazan ayının fəzilətlərindən danışılıb. Qurani Kərimdən ayələr oxunub. Ölkəmizə əminamanlıq və sülh arzulanıb. Torpaqlarımızın bütövlüyü uğrunda şəhid olanların ruhuna dualar edilib. Çıxış edənlər Prezident İlham Əliyevin rəhbərliyi və birinci xanım Mehriban Əliyevanın dəstəyi ilə ölkəmizdə həyata keçirilən işlərdən, milli mənəvi dəyərlərə göstərilən diqqət və qayğıdan danışıb. Bildirilib ki, Heydər Əliyev Fondu tərəfindən təşkil olunan iftar süfrələri ölkəmizdə hökm sürən milli mənəvi həmrəyliyi, ənənəvi tolerantlığı və xalqımızın sıx birliyini nümayiş etdirir. Sabah bölgədə müşahidə olunacaq hava şəraiti açıqlanıb. Əksər rayonlarda mülayim, əsasən yağmursuz hava şəraiti gözlənilir. Lakin bəzi dağlıq ərazilərdə gecə və axşam lokal qısa müddətli yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Havanın temperaturu gecə 15-20, gündüz 28-33, dağlarda gecə 9-14, gündüz 16-21 dərəcə isti təşkil edəcək. İyun ayı boyunca havanın necə olacağına gəlincə, ölkədə iyun ayında havanın orta aylıq temperaturunun iqlim normasından əsasən yüksək olacağı, aylıq yağıntının miqdarının isə iqlim normasına yaxın, bəzi yerlərdə bir qədər az olacağı gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin məlumatına görə, birinci 10 günlükdə havanın temperaturu getdikcə yüksələcək. Bəzi günlərdə temperaturun iqlim normasından 4-6 dərəcə yüksək olacağı gözlənilir. İkinci 10 günlükdə şimal küləyinin arabir güclənəcəyi ehtimal olunur. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Şamax rayonlarında orta aylıq temperaturun 22-25 dərəcə, bəzi günlərdə 31-35 dərəcə isti olacağı gözlənilir ki, bu da iqlim normasından 3 dərəcə yüksəkdir.